Vəcəl qinaya fi nəfsi. Ehtiyatsızlığı nəfsimdə qərar ver. Nəfsimdə ehtiyatsızlıq olmazsa, milyardı da mənə versələr, yenə azam mən. Yenə də nəsə istəyəcəm. İçəridən, düşüncədən həll olmalıdır məsələ. Zeyniyyət dəyişməlidir. Çox mühüm mövzudur zeyniyyət mövzusu. Çox mühüm mövzudur. İctimai məsələlərə yanaşma, dünyada baş verən proseslərə yanaşma, hər bir şeyə, məişət məsələlərindən tutmuş mənəvi məsələlər, ictimai məsələlər, hamısı bizim zeyniyyətimizin məhsuludur. Ona görə dualarımızda çox deyilir ki, Allahdan bunu çox istəyirlər ki, fikrimi düzəldi. Bir dua var, bəlkə də burada oturanların çoxsa onu əzbər bilir, çünki mən özüm o duanı çox demişəm sizə. Dəfələrlə, 10 dəfələrlə demişəm. O Peyğəmbərimizin duasıdır. Həzrət Peyğəmbər Allaha dua edərkən belə dua edirdi. Bu duanı bilməyənlər də yadında saxlayıb deyə bilər. Allahumma ərinil əşya kəmahi. İlahi, mənə hər şeyi olduğu kimi göstər. Olduğu kimi görüm. Hər şey necədir, elə görüm. Düzü düz, əyrini əyri. Allah eləməsin, elə bir zeyniyyətin olsun ki, əyrini düz göstərsin. Düzü, o əyri güzgülər var, mahiyyəti təhrif eləyir. Düzü əyri göstərir. Allah eləməsin ki, mən bu zeyniyyətə sahib olum. Bizi günahların çoxsuna salan bizim zəifliyimiz yox, mənfi zeyniyyətimizdir, yanlış zeyniyyətimizdir, yanlış düşüncələrimizdir. Nə isə bizə gözəl cilvələndirən, nə isə bizə pis cilvələndirən o düşüncəmizdir. Həsəd nədir? Həsəd yanlış təsəvvürün məhsuludur. Həsəd, paxıllıq budur ki, insan elə zənn eləyir ki, başqası ondan daha xoşbəxtdir. Bu düşüncədən həsəd yaranır. Özünün problemlərini görür, başqalarının nemətini. Nəticədə başlayır, həsəd yaranır. Amma düz görsə görər ki, məndə də çox şey var ki, onda yoxdur. Onda bəzi şey var, məndə yoxdur. Fikri özündə olan neymətlərə yönəldər. Neymətləri böyüdər. Şükür nədir? Şükür düzgün zehniyyətin məhsuludur. Bir alim deyir ki, mən bir dəfə şükürün nə olduğunu bir dəfə başa düşdüm ömrümdə. Gördüm ki, insan düz baxsa hər an şükür eləyər, onu başa düşdüm. Necə oldu deyim, mən xəstə idim, getdim analiz verdim. Analizin nəticəsi çox mənfi oldu. Mənə dedilər ki, xərçəng xəstəsisən. Bu analizlərindən sənin ömrünə az qalıb. Dir və salam da indi. Gözləyirəm ki, dönəm neçə aydan sonra dünyanı tərk edirəm. Ailə dəydi bir-birinə, özüm filan. Xəstəxanaya qəbul elədilər. İkinci analizdə məlum oldu ki, səhv imiş o. Səhv imiş, mən deyir, dərindən nəfəs aldım, deyir, ilahi şükür. O elə bir şükür elədi ki, burada oturanların heç biri o şükür eləyə bilməz. Amma elə sən də gerək həmin şükür eləyəsən. Çünki vacib deyil, sağlamlıq alınma təhlükəsi olsun, qayıtsın ki, sən elə şükür eləyəsən. Zeyniyyətin düz olsa, elə sən də o xəstə diagnozu sağlam çıxan adam kimi şükür eləyərsən sağlamlığa. Əgər düşüncən, zeyniyyətin düz olarsa, yanaşman düz olarsa. Zeyniyyət yanlışdır deyə biz o neyməti görə bilmirik, sağlamlıq neymətini. Gərək xəstələnək, sağalaq ki, görək ki, sağlamlıq nə deməkdir. Amma düz zeyniyyəti olan adam elə indi də dəyərləndirir ki, mən rahat gəzirəm, gəlib məsciddə oturmuşam, heç yerim ağrımır. Rahat oturub dinləyirəm, buradan çıxıb filan yerə gedəcəm. Bunlar hamısı neymətdir və bunu elə həmin o ah çəkib şükür eləyər həmin o alim kimi. Zeyniyyət düz olarsa, yanaşma düz olarsa məsələlərə. Vacib deyil ölümdən qayıdasan ki, həyatı dəyərləndirəsən. Zeyniyyətin düşüncən düz olsa elə həyat dəyərlidir sənin üçün. Ona görə də düşüncələrinizi, zeyniyyətinizi qoymayın kimlərsə xarab eləsin. Diqqətli olun. Hər yoldan ki, sənin əlinə tapşırmayın düşüncənizi, fikrinizi. Fikrinizi o formalaşdırmasın. Düşüncə düzələrsə düz yaşamaq asanlaşır. Çətinləşdirən bizim yanaşmalarımızdır. Yığılır üst-üstə, səhv yanaşırıq hər şeyə, onda yaxşı işlər bizə çətin görünür. Çünki maniyələr yaranır, nə isə ləzzət eləmiş özümüz üçün. Əslində, həqiqətdə ləzzət deyil, o bizə mani olur mənəvi məsələlərə əməl eləməyə. Asan işləri çətin görürük. Zeyniyyətimiz çox şeyi həll eləyir. Məsələn, mən sizə sadə sual deyim. Biz nə qədər yaşayırıq? Ən çoxu 100 il. İndi zeyniyyətdir. Bunu uzun görəcək ya qısa. Adam var, elə zeyniyyəti var ki, ömrü qısa hesab eləyir. Görür ki, çox qısadır. Adam da var, elə yaşayır, elə yanaşır, elə bil 1000 il yaşayacaq dünyada. 1000 il yox, sonsuz yaşayacaq.
Hədislər bizə düzgün zehniyyət verir, deyir, ömür dünya həyatı körpü kimidir. Körpüyə necə yanaşırsan? Körpü üçün çox özü öldürmürsən, bilirsən ki, məqsəd başqa yerdir, buradan keçib getməliyəm. Keçib getməliyəm, ta onun üzərində çox dayanmırsan, əgər düşüncən düz olarsa ömür haqqında. Sizə mən bir dənə xəbər deyim, o xəbər adi xəbərdir, amma zehniyyətimizi düzəldən xəbərdir. Xəbər budur ki, 100 ildən sonra, 100 il sonra gələsən bura, burada oturan heç bir insan həyatda yoxdur. Böyük müddətdir. 100 il sonra tamam başqa adamlardır. Heç kəs sağ qalmayacaq. 1000 yaşa, milyon yaşa deməklə də deyir. Mən sizə səmimi deyirəm, açıq, özümüzü aldatmayaq. 100 ildən sonra biz tarixik, daşa çevrilmiş. Yoxuq bu dünyada. Ömür çox azdır. Zehniyyət düzgündürsə, ömrü az görəcək. Zehniyyət düzgündürsə, insan əbədiyyəti görəcək. Ələ Aleyhisselamdan bir gözəl hədis var. Buyurur ki, kim ki sabah yaşamaq istəyir, deməli əbədi yaşamaq istəyir. Gör necə düzgün zehniyyət verir. Deyə bilər ki, yox, mən sabah yaşamaq istəyirəm. Yox, sən sabah da olacaq, yenə sabah yaşamaq istəyəcəksən. Yenə, deməli, sən əbədi varlıqsan, sən müvəqqəti dünya üçün yaranmamısan. Bu, sabah yaşamaq istəyi sənin əbədi varlıq olmağından xəbər verir. Və dünyanı kiçildir sənin gözündə. Dinin əsas işi birinci növbədə budur ki, bizim düşüncəmizi düzəltsin, yanaşmamızı düzəltsin. Reallığı olduğu kimi göstərsin. Əyintilərin qarşısını alsın. Reallığı necə var elə göstərsin. Dinin əsas işi budur. Alimlərlə oturub durmaq, möminlərlə oturub durmaq, zikir məclisində iştirak eləmək. Ən mühüm faydalarından biri budur ki, adamın düşüncələri düzəlir, baxışı düzəlir həyata. Bu düzəlsə, əməl rahat düzələcək. Xeyli hissəsi buradadır bizim həyatımızın, varlığımızın, düşüncəmizdədir. Elmlə zehniyyət fərqli məsələlərdir. Elmi zehniyyətə qarışdırmayın. Elm sırf məlumat verir adama. Məlumat verir. Zehniyyət bu məlumat əsasında nəticəyə gəlir. Belə də, elm bizə xəbər verir, məlumat verir, ötürür və zehniyyət o məlumatları təhlil edib gəlinən nəticəyə deyilir. Olur o bizim zehniyyətimiz. İnsanlar da elmlərə əsasında yox, bildiklərə əsasında yox, zehniyyətlərə əsasında davranırlar. Yanaşmalara əsasında davranırlar. Bir məlumat verirəm hamıya. Biz, məsələn, 80 il, 80 il, 90 il yaşayacaq. Bu məlumatdır. 100 adam bu məlumatı eşidir. Biri üçün bu uzun müddətdir, biri üçün qısa. Məlumat eyni məlumatdır. Zehniyyət fərqlidir. Biri uzun görür, biri qısa hesab edir. Eyni məlumatı Peyğəmbər haqqında verirsən iki nəfərə. Birində Peyğəmbərə müsbət zehniyyət yaranır, birində mənfi. Bu ləzzətlər var, çoxunun düşüncəsində ləzzətdir. Həqiqətdə ləzzət deyil olar, düşüncədə ləzzətdir. Reallıqda yox. Yalancı zehniyyət düzəldib özü üçün onu ləzzətə çevirib. Xəyal filan şey ləzzətlidir. Xəyal aləmində ləzzətlidir. Zehniyyəti düzəlsə, o şey ona ləzzətli olmayacaq. Ləzzətli görməyəcək. Görəcək ki, mənim ləzzət saydığım çox şey ləzzətli deyilmiş. Zehniyyət düzəlsə. Cəmaatın çoxu inanın mənə. Dünyanın, bəşəriyyətin böyük əksəriyyəti xəyal aləmində yaşayır. Özünü alladır, bəzi şeyləri özü üçün ləzzətli sayır deyə sonra qopa bilmir, dini əməl eləmək çətindir. Qardaş, beynini düzəlt, görəcəksən ki, sən bu əsir eləyən şey ləzzət deyil. Özün üçün ləzzət düzəltmirsən təsəvvüründə. Amma düzgün zehniyyət olsa, yanlış ləzzətlərdən imtina eləyəcək, onları ləzzət saymayacaq. Başlayacaq həqiqi ləzzətlərdən ləzzət almağa. Azad olacaq, azad yaşayacaq. Zehnimizdə düzəltdiyimiz yanlış ləzzətlər həqiqi şeylərdən ləzzət almağa mane olur bizə, imkan vermir. Bəziləri üçün həyat çox soyuqdur, deyir soyuq həyatdır bu, hərarəti yoxdur. Neyim, çıxış yolu kimi özünü alladır, xəyal düzəldir, bəzi şeyləri ləzzətə çevirir zehnində ki, allanıb özünü alladaraq yaşasın, yalancı ləzzətlərin içində. Bax, bu mane olur insanın düzgün həqiqətə əməl eləməsinə. 70 il yaşayır, xəyal aləmində yaşayır. Reallıqlara əyri münasibətdə yaşayır. Ləzzət olmayan şeylər özünə ləzzət düzəldir əvvəl beynində. Sonra özünü aldadır. Bir müddətdən sonra ayılır, görür ki, yorulub artıq. Yaşamaqdan yorulub. Bəs neynəsin? Ləzzət almasın həyatdan. Həyat soyuqdursa, həyat soyuq deyil. Zehniyyətini düzəltsə, gedib o ləzzətin mənbəyini tapacaq. Onda kef olacaq onun üçün həyat. Ləzzət olacaq. Həyat ləzzətlə dolacaq. Hep